Dəyişirsən? Dəyişirəm. Bax sənə bu əkiləri. Vaxt itirmədən 99.01-ə zəng et. Həyəcanlı, əyləncəli intellektual şovda şansını sına. 3 suala doğru cavab ver. Köhnə əşyaları yenisi ilə dəyiş. Ailəni, dostlarını başınayıq. Bizi evində qarşıla. Sən də dəyişirəm de. Dəyişirəm. Bax sən abunəçiləri. Vaxt itirmədən 99.01-ə zəng et. Həyəcanlı, əyləncəli intellektual şovda şansını sına. 3 suala doğru cavab ver. Köhnə əşyaları yenisi ilə dəyiş. Ailəni, dostlarını başınayıq. Bizi evində qarşıla. Sən də dəyişirəm de. Dəyişirsən? Dəyişirəm. Bax sən abunəçiləri. Vaxt itirmədən 99.01-ə zəng et. Həyəcanlı, əyləncəli intellektual şovda şansını sına. 3 suala doğru cavab ver. Köhnə əşyaları yenisi ilə dəyiş. Ailəni, dostlarını başınayıq. Bizi evində qarşıla. Sən də dəyişirəm de. Dəyişirsən? Dəyişirəm. Bax sən abunəçiləri. Vaxt itirmədən 99.01-ə zəng et. Həyəcanlı, əyləncəli intellektual şovda şansını sına. 3 suala doğru cavab ver. Köhnə əşyaları yenisi ilə dəyiş. Ailəni, dostlarını başınayıq. Bizi evində qarşıla. Sən də dəyişirəm de.